Yerini istəyən halal servilatlarının istehsalı üçün hər gün təzə ət tədarük edilir və hazırlanmış xammal əsas istehsal sahəsinə qaldırılır. Emal olunmuş xammal Zirnistaya halal servilatlarının hazırlanması üçün istehsal sahəsinə gətirilir. Burada da tamamilə avtomatlaşdırılmış şəkildə Zirnistaya halal servilatları hazırlanır, yığılır və yüksək bişirmə keyfiyyətinə malik termokameraya göndərilir. Zirnistaya halal servilatların istehsal tarixinin üzərinə vurulduqdan sonra ambarlara yığılır və satışa göndərilir. Zirnistaya halal servilatları alın, halal təmiz qidalanın. Kral, adı kimi dadı var. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin ve salatu vesselamu ala rasulillahil amin. Habibina ve habibi ilahil alamin Ebil Kasimi Muhammed sallallahu aleyhi ve alihi ve sellem. Ve la'nu daim ala a'daihim ecma'in min al-an ila qiyam yawmiddin. Amma ba'd. إن الله اشترى من المؤمنين أنفسهم وأموالهم بأن لهم الجنة صدق الله العلي العظيم. Hoş gördük değerli dostlar. Ramazanımız bereketli, ömrümüz bereketli, hayatımız güzeldi inşallah. Ve bundan da sonra güzel olsun. Allah Teala Ramazan boyunca bize verdiği bu nimetler ve il boyu bize verdiği nimetler və sonsuz nimətlərə görə Allaha minnətdarlığımızı bildiririk. Ümid edirəm ki, bu Ramazan boyunca yaşadığımız hər bir gün, hər bir saat və saniyə bizim üçün çox dəyərli və bizi Allaha yaxınlaşdırdı və bizi ilahi tərəfinə qovuşdurmaqlıqla bir mümin xüsusiyyətlərini Allah bizə bəxş etdi. İnşallah, mən ümid edirəm, bu Ramazanın sonuna qədər Allah Teala bizim bütünlükdə günahlarımızı əff edər. Çünki Peyğəmbər Rasulullahın hədisi var ki, Ramazanın əvvəli mərhəmət, sonu cəhənnəm odundan bir qurtuluşdur. Və təbii ki, o zaman biz nicata nail olacaq ki, Allah Teala bizi cənnətlə müjdələyəcək. İnşallah mən ümid edirəm, Qur'an-ı Kerim'in Bəqərə surəsinin 111-ci ayəsini verilişimizin əvvəlində sizə mən oxudum. Ayənin tərcüməsi belədir. Heç şübhəsiz ki, Allah Teala möminlərin canlarını və mallarını cənnət qarşılığında satın almasını bizə vədə verir. Yəni, Allah Qur'an-ı Kerim'də bunu deyir ki, insan əgər Allahı tanıyarsa, iman dərəcəsinə çatarsa, Allah Teala Allah yolunda etdiyimiz mücadilələr, malımızla, canımızla, hər bir şeyimizlə Allah Teala o qarşılıqlığı məhz bizə cənnətlə əvəz edəcək. Biz yəni etdiyimiz hər bir imanın dərəcəsində Allah Teala bizə behişt vədəsi verir. Bi ənnə ləhumul cənnə. Mən sizə cənnət vədəsi verirəm. Bildiyimiz kimi, mümin və müsəlman bunların hər zaman qeyd edirəm, fərqləri var. Mümin sadəcə kəlmə-i şəhadəti deyən La ilahə illallah, əşhədu ən La ilahə illallah deyirsə, bu müsəlmandır. Yəni, bu zahirdə şəhadəti qəbul edir, kəlmə-i şəhadəti deyir. Amma mümin İnsanın ruhunu, daxilini, ruhiyyəsini bütünlüklə Allaha təslim eləyir. Yəni, dillə dediyimiz hər hansı bir ifadəni, Allaha olan bağlılığımızı onu qəlb təsdiq eləməlidir. Qəlblə təsdiq olunan bir şey əməl bi ərkan, onu əməlimizdə
hərəkətimizdə artıq göstərir isə, dil, ürək və əməlin vəhdəti varsa, bu möminçiliyin xüsusiyyətidir. Təbii ki, o zaman mömin mömin olur ki, Allah Teala digər ayələrdə buyurur ki, Allahın adı gəldiyi zaman onun qəlbi ilahi vəhinə, ilahi əmrinə titrəsin. Və Allahın ayələrinə qulaq asdığı zaman imanı artıb və Allaha təvəkkül eləsin. Təbii ki, bu zaman mömin mömin olur və möminin də təbii ki, etdiyi əməllərin nəticəsində, qarşılığında Allah Teala ona cənnət müjdəsi verir. Ona görə burada mömin öz canını, malını satır. Alan da Allahdır. Və Allah digər ayələrdə buyurur ki, mən onu elə bir şəkildə, yəni həm fit-Tavrat və Zəbur və fil-İncil, İncildə də, Zəburda da, Tövratda da Allah Teala bunu təsdiq eləyir. Yəni, bu o qədər mükəmməl bir möhürdür ki, imzadır ki, Allah üç səmavi kitabda bunu təsdiq eləyir, möminə verilən bir dəyərdir və sonda da etdiyiniz hər hansı bir Allah yolunda fədailiyinizin nəticəsi təbii ki, cənnətdir. Cənnət Peyğəmbərin evi, cənnət siddiqlərin, doğruçuların evi, cənnət şəhidlərin yuvası, şəhidlərin evi. Və eyni zamanda Rəsulullah buyurur ki, yəni cənnət dediyimiz bir ilahi nemət, ilahi bir hədiyyə, o cənnətin ən gözəl bir yerlərini və məqamlarını insanlara başa salır. Onlardan da biri budur ki, cənnətun ədn. Elə bir cənnət ki, Allah Teala bənzərsiz bu cənnət ədnin xəlq eləyib. Yəni, dünyada bunun bir bənzəri yoxdur. Nə qədər dünyada böyük texnologiyalar, böyük imkanlar, əgər vəsaitlər əldə olunsa, bu cənnətin, belə deyək, nemətlərinin birin dünyada mümkün deyil. Bunu biz yaradaq və quraq. Həmən o cənnət ki, Allah Teala buyurur, elə bir ev verirəm, elə bir cənnət verirəm ki, o evlərin altında çaylar axar, süddən, ağ və baldan şirin. Sual verirlər, ya Rasulallah, düzdür möminlərin məkanı cənnətdir. Cənnətin özünün təbəqələri də var. Və cənnətin təbii ki, 8 qapısı var. Hər bir qapıya daxil olan, hər bir zümrənin insanlar o cənnətə daxil olarsa, Allah Teala onların məqamına görə, onların etdiyi əməllərinə görə Allah Teala onlara o məqamı verəcək. Rəyyan adında, yəni behiştin qapılarından biri Rəyyandır. Allah Teala Rəyyan adlı qapıda məhz Ramazan orucu, Ramazançılar, yəni orucu tutanlar məhz o qapıdan daxil olanlar. Rəyyan adında bir qapı, məhz o qapı məhz Ramazançılarsın, oruç tutanlarsındır. Hər bir qapının özünün bir xüsusiyyəti var. Amma Rəsulullah buyurur ki, cənnətin 8 qapılarının birindən də 4 xüsusiyyətə malik olan insanlar təbii ki, keçəcək və ora daxil olacaq. Birinci, sədəqə verənlərdir. Yəni, müminin xüsusiyyətlərindən tək namaz və dinə ayinlərin icrası deyil, eyni zamanda malından keçəndir. Yəni, sədəqə verir Allah yolunda, xums və zəkatların verir. İkincisi, mümin səxavətlidir və səxavətli də olmalıdır. Üçüncü, xoşxasiyyət, müminin xüsusiyyətlərindən biri də xoş sima, xoş səmimiyyət, ünsiyyət yaradan bir insan mümindir. Və mümin bu cür olmalıdır xüsusiyyətlərindən. Və dördüncüsü də, Allahın bəndələri, Allahın bəndələrinə hörmətlə yanaşan, Allahın bəndələrinə itaətlə yanaşan, hörmət və belə deyək, onun ədəbin saxlayan məqamda o zaman Allah bu dərəcəni verəcək. Yəni, dördüncü xüsusiyyətlərdən biri budur ki, Allah bəndələrinə saygı ilə yanaşır. Yəni, bu anlamda. Və mən belə hesab eləyirəm ki, mömin o zaman mömin olur ki, onun dili, ürəyi və əməli bütünlükdə Allaha təslimiyyətin bariz nümunəsidir. Və mən belə hesab edirəm, bir daha təkrar edirəm ki, mömin qəlbən Allahdan qorxan və Allahı sevən, hər zaman xuzu, hər zaman xuşu, yəni itaətində, ibadətində bütün varlığı, bütün hərəkətləri Allaha təslim olsun və mömin rəca və xof, ümid və qorxu arasında yaşamalıdır. Bu, insanın keyfiyyəti, bu imanın xüsusiyyətlərindəndir. Allahın verirəm izzət və cəlalı xatirinə. Allah bizi
həqiqi oruç tutanlardan, həqiqi möminlərdən qərar versin. Həqiqi mömin xüsusiyyətli insanlardan, yaxşı sifətli insanlardan Allah təala bizi qərar versin. İnşallah verilişimizin sonunda həmişəki kimi günümüzün duasını oxuyay və inşallah təbii ki iftara hazırlaşaq. Bugünkü günün duası, yəni 21-ci günün duası belədir. Allahım, ilahi, bu gündə sənin razılığına aparan yolu mənə göstər. Belə bir gündə şeytanın mənə yol tapmasın, qoyma, ya Rabbim. Cənnəti mənim üçün bir məkan qərar ver, ey ehtiyacılların ehtiyacını təmin edən Allahım. Allahım, sənə xatir oruç tutdum və sənin verdiyin ruzi ilə iftar edirəm. Bizdən bu orucluğu qəbul et, ya Rabbim. Allahım, xəstələrimizə şəfa, müsafir səfərdə olanlara can sağlığı, Azərbaycan və məmləkətimizin hududlarından kənarda olanlara müvəffəqiyyət, övlad olmayanlara övlad, millətlər arasında, dövlətlər arasında sülhi bərqərar et. Ya Rabbim, aqibətimizi xeyr elə, Allah bizi gələn Ramazana nəsib etsin və həqiqətən Allah təala nə qədər xəstələrimiz varsa dua edirlər və biz də möhtacıq bu duaya. Ya Rabbim, xəstələrimizə bu Ramazan ayında qeyb xəzinədən şəfa inayət elə. Və səlamu aleykum və rəhmətullah və bərəkatuhu. İndi isə sözü ilahi musiqiçiyə, qardaşımıza sözü ötürürəm və Allahın izni ilə sabahları bu məkanda, bu yerdə görüşmək ümidi ilə. Buyurun, əziz qardaş. Ərəb atlar, qoç igidlər meydanı duyur, müxənnət şərindən tökülən qandır. Ya Əli isminə aləm qurbandır, əvvəlinci imamım Şah Mərdandır. İkinci imamı xəbər aldıyım. Kəbə qapısında qəndil asandır, behişlər izvanə qədəm basandır. Susuz cigərlərin zəhri kəsəndir. İkinci imamın İmam Həsəndir. Üçüncü imamı Xəbələ deyim. Oxudum ey Qur'anı, açıldı zehnim. İlahim, Kərbəlaya vardım eylim. Susuz can veribdir Nur eyniyəm. Üçüncü imamım İmam Hüseyndir. Dördüncü imamim Xəbər al deyim. Əzizim, xələfim, külli sacidim, dan içindən din gizləyər qayibiyyəm. Haqqın kəlamıdır, haqqın kəlamıdır gün kimi mübin. Dördüncü imamım Zeynül Abidin. Beşinci imamini Xəbər al deyim. Ariflər Məclisdə əyləşər ağır, müşkülə düşməmiş Allahı çağır. Allah özüdür hər şeyə qadir. Beşinci imamım Muhammed Baqir. Altıncı imamim Xəbər al deyimin. Əlimdə olubdur aləmi hayi, hizuri pakinə alilər layim. Edib diyor dinini yem, ümmətə şayin. Edib diyor dinini ümmətə şayin. Altıncı imamım Cəfəri Sadiq. Altıncı imamım Cəfəri Sadiq. Yeddinci imamı Xəbər al deyim. Alım ey qələmini haqqında yazım. Arif olanlara demək nə lazım? Kaş o bağda olaydım özüm. Yeddinci imamım Hüseyn Kazım. Səkkizinci imamı Xəbər aldım. Qılın ey namazlı ziyyə qalmasın qəzam. Qiyamət günündə verənlər cəzam. Matəmlərdə olan saxlayan əzam.
Səkizinci imamım İmam Rıza, Dokuzuncu imamı Xəbər Əmər Avdeyim. Bu isimler, bu isimler iki cahanda alidir. Ağam Əli Kovsər üstə saqidir, onların yerin cənnət bağıdır. Dokuzuncu imamım Muhammed Təqidir, onuncu imamım Xəbər Əmər Avdeyim. Qəlbindən, qəlbindən Həsəndən Hüseynin dağıyım, Əfsəndür imamdən hər səhər çağıyım. Bizə qismət olsun, bizə qismət olsun o cənnət bağıyım. Onuncu imamı Əli Yənnəqin, onbirinci imamı Xəbər Əmər Avdeyim. Səhər səhər dan yerindən əsbərim, İlahi soldurma sən bu günlərin, var etkinə amin deyən dillərin. 11-ci imamım Həsən Əskərim, 12-ci imamım Xəbər Avdeyim. Haqqıdır gələcək eşit və inan, ariflər bilərlər nə inkinadan. Sidqilə çağırsın onu dost tutan. 12-ci imamım Sahib Əl-Əsr-ü Vəz-Zaman, qeyri vaciblərin Xəbər Avdeyim, Xəbər Avdeyim. Zirnistaya halal sərvilatların istehsalı üçün hər gün təzə ət tədarik edilir və hazırlanmış xam mal əsas istehsal sahəsinə qaldırılır. Emal olunmuş xam mal Zirnistaya halal sərvilatlarının hazırlanması üçün istehsal sahəsinə gətirilir. Burada da tamamilə avtomatlaşdırılmış şəkildə Zirnistaya halal sərvilatları hazırlanır, yığılır və yüksək bişirmə keyfiyyətinə malik termokameraya göndərilir. Zirnistaya halal sərvilatların istehsal tarifi üzərinə vurulduqdan sonra ambarlara yığılır və satışa göndərilir. Zirnistaya halal sərvilatları alın, halal təmiz qidalanın. Kral, adı kimi, dadı var.